Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillah, elhamdülillah, və salatu və sələmu alə Rasulillah, əmmə bəz. Ən birinci hamınızı Allahın salamı ilə salamlayıram. Səlamu aleyküm, rəhmətullah. Və sonra Allaha çoxlu həmdə sənalar olsun və sevimli Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem olunma ehl-i beytine Allah'tan çoklu salam dualar deyirəm. Ve sonra sevgili kardeşler, bugünkü mevzumuz Müslümanların başçılarının hakkı hakkındadır. Yani Müslümanların başçıları, yani ölkənin başçısı, onun hüquqları var ve onu korumak lazımdır. Ve tabine-i qadimdən Allah Teala insanları, Adem övladını xərc eləyəndən yer üzərində hər bir yerə başçı qoyub Allah Subhanahu Taala. Evdə məsələn ki, ağsaqqal və qəbilə başçısı və dövlət başçısı. Bunlar olmazsa, əlbəttə ki, onun fəsadları çox olur və çoxlu müsibətlər olur. Və elhamdülillah, İslam da bizə əmirin, yəni ölkə başçısının, hakimin ətrafında birləşməyi və ona qarşı çıxmağı və onun üçün xeyr dua eləməyi və onun yanında olmağı həmişə əmir edir bizə çətinlikdə və asanlıqda, yaxşılıqda və pisliyi vaxtlarda. Ona görə də hər bir müsəlman əməl etməlidir buna və bu bütün müsəlmanların yaşayışı üçün, onların islah olması üçün, onların nicat tapması üçün, salamatçılıqda, əmnəmanlıqda yaşamaları üçün və izzətli olmaları üçün və dinlərini yaşamaları üçün mütləq bir şəkildə lazımdır. Və bu hadisələri də görürsünüz, son hadisələr ki, nə qədər ki, hakimləri var idi, İraqda məsələn, Libyada, Suriyada və s. Bunlar son hadisələrdir, tarixdə belə şeylər olur. Və açıq-aşkar gördük ki, və onlar nə oldu? Getdikdən sonra ölkə tamamilə dağıldı, parçalanmalar getdi. Və nə cür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, Hüzeyfə radiyallahu anhına soruşanda ki, o vaxtı yəni, heç bir imam da olmayanda, yəni başçı da olmayanda, cəmaat da olmayanda, mən nə edeyim? Rəsulullah sallallahu aleyhi və səlləm ki, o cəmaatların hamısından, o dəstələrin hamısından nəyinə uzaqlar. Ta yani ölüm sənə haqlayana kimi. Yani demedi hansısa bir dəstəyə girdi. Ama ikisini oldu. Dəstələr çoxaldı. Hərəsi girdi bu dəstəyə girdi, bu dəstədən girdi. Onun içində çıxdı. Yani belə. Mühim, yani hakimin olması mütləq lazımdır. Onsuz mümkün deyil. Və həmçinin onun olması, insanların dediyimiz kimi hüquqlarının olması, onların yaxşı yaşamasına səbəbdir. Və lə dinə illə bi cəma'a və lə cəma'a illə bi imam və lə imam illə bi səmi və ta'a. Cəmaatsız din olmaz. Yəni təsəllüdə ki, teksən. Cəmaat namazı yox, bir yerdə yoxsa, heç kəs yoxsa, nətər olarsan. Cəmaatla daha gözəl olur, daha yaxşı olur, daha xeyirli olur, hər bir şey. Lə dinə illə bi cəma'a. Deməli, cəmaatsız din olmaz. Və lə cəma'a illə bi imam. İmamsız cəmaat olmaz. Və imam da o vaxt olmaz ki, ona işli qulağı atan olmasa, təhət edən olmasa. Yəni, o da olmasa, bunlar bir-birinə bağlı şeylər. Deməli, cəmaat olmaq, əgər din olmağını istəyirsənsə, dinin yaşanması, dəvət olunması və gözəl şəkildə insanların yaşaması üçün nədir? Cəmaat olmaq. İmam olmasa cəmaat olmur, cəmaat da imama qulaq açmasa imam da olmur. Və ona görə də bunlar hamısı bir-birini tamamlayır və ona görə də mütləq şəkildə lazımdır ki, bunu təhqiq eləyəsən. Və son hadisələrdə gördünüz, yəni hamınız görmüşsünüz, bir uşağın o video paylaşımlar, tağutdan danışır. Təsadüf edin ki, qardaşlar, bu uşaq hələ həyatı başa düşmür. Düzdür, məsələn, müəyyən şeylər əzbərlətirlər, yəni
baxırsan ki, trenerdir də, nə bilir, qaydaları bilir, əzbərliyib. Amma başa düşmür nə danışırsa heç. Bu, biz keçən dəfə elm haqqında danışanda qeyd elədik ki, yəni elm alimlərin nədir, qəlblərindədir. Və nə vaxt ki, elm alimlərin qəlblərindən çıxır və onda bu cür uşaqlar, yəni sufahıl, əhləm, nə edirlər? Yəni gənc səfəhlər başlayırlar tətbiq eləməyə, təbliğ eləməyə. Və görün, onunla təkvirçilər var, xəstələrlə fərdə yayırlar olsa. Elə bil ki, böyük bir alim, elə bil ki, görün nə günə qalır ki, elm hansı dərəcəyə çıxır ki, nədir, nə vaxta kimi deyil sizdə, münasun nə tədir, nə vaxta kimi elm sizin böyüklərinizdədir və xeyir olacaq, xeyir içində olacaq. Və nə vaxt ki, sizin elm sizin balacalarınıza çıxacaq, onda siz şəhər içində olacaqsınız. Və əlhəmdülillah, gördüyünüz kimi o uşağı elə paylaşırlar ki, dəhşətli bir şəkildə, elə bir alim deyil, elə bir nəsə düz deyil. Onu da bilmirək uşağı nə bağışırsa, ya bu böyük bir müsibətdir, həqiqətən də. Bu bir müsibətdir, o hakimiyyət nədir, hakimin hüquqları nədir, hakimiyyət nətər olan şeydir ki, o bilmir, dünya nədir, dünyada nələr olur. Yəni bunların haqqında heç bir məlumatı yoxdur. Və gördüyünüz kimi belə hadisələr olur. Və elmi mütləq alimlərin qəlbində olur, onlardan almaq lazımdır elmi. Və çünki onlar harada neyi nətər eləmək lazımdırsa bilirlər. Və indi bu mövzu, yəni müsəlmanların başçılarına itaət eləmək, yəni onların hüquqları haqqında böyük mövzudur, çoxdur. Sadəcə mən onun haqqında biraz məlumat vermək istəyərdim ki, həm özüm üçün faydalı olsun, həm də sizin üçün. Bəziləri görürsən ki, biz bilirik ki, tovhid üç qismə bölünür. Yəni, tovhid ər-rububiyyə, tovhid əl-uluhiyyə, tovhid əl-əsmə və sıfat. Və beşinci, dördüncü qayda da deyirlər ki, tovhid yana bəziləri, tovhid əl-hakimiyyə. Və bunu da ancaq hansı ki, tovhidin əsası oldu ki, şirki birinci dəvət edəsən. Peyğəmbərimiz əleyhissalam, Peyğəmbərimiz s.ə.v. 13 il Məkkədə tovhidə dəvət elədi. 13 il dəvət elədi və bu dördüncü məsələni də nədir gətirirlər, o ancaq onun üstündə çalışırlar. Artıq obisilər gedib. Yəni bu özü də yəni, bir təhlükəli məsələdir. Və bu şirkdə yapılan çıxır, gördüyünüz kimi hər bir şey əsas məsələ hakimiyyədir. Bilirsiniz ki, əhli sünnədən, sələflərdən başqa bütün dəstələr hamısı, təliqətlər, firqələr hamısı hakimə qarşı çıxmağı caiz görürlər. Sadəcə onlar bəziləri təqiyyə edir, bəziləri vəziyyətdən istifadə edir, baxırlar, nətər eləmək lazımdır, bəziləri gizli şəkildə dəvət və bildiyiniz kimi də onlar da gizli şəkildə dəvət edənlər ən təhlükəli. Əxbətul xəvaric, onun Əhməd deyir ki, qadiyyələr, yəni oturaq şəkildə, yəni dillə dəvət edənlər, təsəvvürlə silahla dəvət edənlər daha deyir, pislik, çirkin, mundardır. Yəni, ən mundar xəvariclərdir. Və məli, onların haqqı, müsəlmanların baxçıları məli var və əlbəttə ki, var, əlhəmdülillə, dövlət var, dövlətin idarəçiliyi var, hər bir şey var və həcməcini yoxdur və vacibdir ki, sən itaət edəsən hər bir şeydə. Və məli, birinci nədir? Yəni, 5 məsələ var ki, yəni, biz bunları bilməliyik. Əmirlərə, itaətdə. Birincisi, ən-nəsru li-vəliyil əmr. Məli, əmrə başlaya nədir? Nəsiyyət edəmək. Bilirsiniz ki, nəsiyyət haqqında da keçən dəfələrdə danışdır. Və ona əsas məsələ, rış eləmək, yəni saxtakarlıq eləmək, saxtakarlıq eləmək olmaz. Və ona kin bəsləmək, ona həsəd aparmaq. Və bunlar hamısı nədir? Cahiliyyə əməlləridir. Yəni, bunlar möminin, müsəlmanın sifətlərindən deyil. Birinci budur. Yəni, elə qışa həm də bu, burada saydıqların həm də onun nəsihətdir. Və qalə Rasulullah sallallahu aleyhi və səlləm, əd-dinu nəsihət. Din nəsihətdir. Qulnə limən ya Rasulallah, qalə lilləhi və li kitabihi və li rasulihi və li əimmətil muslimində və əmmətihim. Və Rasulullah sallallahu aleyhi və səlləm dedi ki, buyurdu ki, din nəsihətdir. Soruşdur ki, ya Rasulullah, kimə nəsihət edir ki, Allaha, onun kitabına və onun rəsuluna və müsəlmanların başlarına və
və müsəlmanların idarəçilərinə və idarəsi altında olanlara rəiyyətinə. Hamısına, yəni lillahi, yəni Allahın əmrlərini yerinə yetirmək, qadağalarını çəkinmək, buyurduqlarını yerinə yetirmək, ona haqlı şəkildə ibadət eləmək, təvhiddə heç bir şey şərik qoşulmaq Allah Taala haqqıdır və onun nəsihətidir. Və kitabihi, onun Quranını oxumaq, yəni fikirləşmək, ona əməlləmək, yəni onu anlamaq bu cür. Və Rasulullah sallallahu əleyhi və səlləm sünnəni getmək, sünnətini getmək, onun əmrlərini yerinə yetirmək, qadağan elədiyi şeylərdən çəkinmək və müsəlmanların başçısına, yəni ona saxtakarlıq eləməmək, həssab aparmamaq, soyməmək, təhqir eləməmək, ona qarşı çıxmamaq və ona nəsihət vermək, məsələn, mümkündürsə, sənlə məsələn əlaqəsi varsa, yaxınlığı varsa, bacarırsansa, gizlində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, yəni nəsihət nə cür verirsən, əlindən tut, xəlvətə çək və sən nəsihət edə. Və həmçinin də bütün müsəlmanlara, yəni onların həmişə yəni qaydına qalırsan, onlara yardım edirsən, onlara kömək edirsən, dəvət edirsən, zülmətdən nura çıxardırsan və s. bu cür şeylər. Və həmçinin Rəsulullah sallallahu əleyhi və səlləm buyurdu ki, ثَلَاتٌ لَا يُغِلُّ عَلَيْهِنَّ قَلْبُ اِمْرِئٍ مُسْلِمٍ اِخْلَاسُ الْعَمَلِ لِلَّهِ وَالنُّصْحُ لِأَئِمَّةِ الْمُسْلِمِينَ وَلُزُومُ جَمَعَاتِهِمْ. Və deməli, bu üç şey müsəlmanın qəlbində yəni olar və ona xəyanət eləməz bu üç şeyə. Birincisi, bütün əməllərində Allaha ixlası olar. Əməllərində ixlası olar, bu möminin sifətlərindəndir. Və müsəlmanların başçılarına nəsihət eləyər. Daha durub qazetdə, internetdə, YouTube-da, hatta nə gəlir, danışır, bu nəsihət deyil. Belə nəsihət olmur. Sənə heç özmək nəsihət eləsə, heç vaxt qəbulləməzsən. Və lüzumu cəmaə və cəmaatla bir yerdə olmaq. Yəni bu müsəlmanın qəlbində buna qarşı çıxmaq olmaz. Və bu, deməli, birinci, ikincisi olur ki, imama bəyət eləmək və ona tabi olmaq. Və onu pozmamaq. Bəyət, bilirsiniz ki, deyib, bəziləri var, deyir ki, mən deyib, imama səhv verməmişəm, mən qəbul eləmirəm. Mən ona görə mənim imamım sayılır, yəni ki, başçısı sayılır, dövlətin başçısını, hakimini və nədir, mənə ki, sayılmır, deyib. Yəni, birincisi, şəriətdə əl-ül-həll və l-aqd deyirlər. Yəni, onlar o kəslərdir ki, deməli, alimlərdir və yəni, tabağda gedənlərdir. Onlar dövlət başçısını bəyət ediblərsə, onlar qəbul ediblərsə və nədir, kimin çöpüşü kənd bəkən, daha bütün hər yer edəcəz ki, hər bir nəfər, deməli, bir 100 il lazım ki, bəlkə bütün hər bir şey, balacadan böyüyə, qadın kişisi bəyət eləsin. Yəni, belə bir şey yoxdur. Və nədir, bunlar bəyət eləyərsə, hamısı, artıq hakim ki, insanlarsa, hamısı. Və ümumiyyətlə, indi mən özü deyirəm, çox böyüdür, mən sadəcə deyirəm ki, yəni, ümumiyyətlə, hakimiyyətə nə cür yoldan gəlib, seçki yoldan gəlibsə, zor gücünə gəlibsə və yaxud da nə tər gəlibsə də artıq orada hakimiyyəti qurubsa, artıq ona nədir itayət vacib. Bu, yəni, sondur. Ümumiyyətlə, deməli, və ya odur ki, yəni, hər bir yəni, dövlətin varsa, dövlətin başçısı varsa və həmişə ona itayətli olmalısın. Bilirik ki, əlhəmdülillah, Rəsulullah sallallahu əleyhi və səlləm hədis şərifində buyurur, onu xatırlatmaq istəyirəm. Mən xələ yədən min ta'atin ləziyə Allahü yevməl qiyaməti və la hüccətə ləhu və mən mətə və leysə fi unqihi bəyətun mətə nitətən cahiliyyətən. Kim itayətdən, yəmirə itayətdən çəkinərsə, yəni, və Allah Taala qarşısında qiyamət günü heç bir hüccəti dəlli olmaz onun. Və əgər o halda ölərsə, onu qəhir. Yəni, boynunda bəyət olmazsa, və o cahiliyə ölmüş hikmələr. Ya cahiliyədə nəfər olur? Allah aləminə əzubillə, çox təhlükəli sorudur bu. Yəni ki, nə mənada? İnsan cahiliyyət önündə şirki üstə ölə bilər, kafir kimi də ölə bilər. Yəni o cür bir ölü kimi. Yəni imanla əlaqəsi olmayan biri təhlükəlidir. Və Rəsulullah sallallahu əleyhi və səlləm açıq aydın deyir. Və indi burada hədislər çoxdur. Çox da hədislər və o hədislərin hamısında yəni hakim əyərləri, məsələn, gəl, soruşurlar da, məsələn, haqqımızı alırsa, haqqımızı verilirsə, məsələn, zülm edirsə və s. Yəni, həmişə, bunda biz neyiniyik? Yəni, təsəvvür edək ki, kim sual verək ki, haqqı mömündür, məsələn, hakim Ömər radiyallahu anhdır. Ona nətər qarşı çıxar, məsələn, neyiniyik ona qarşı?
Əlbəttə ki, nəsə bir səbirsizlik olanda, ona görə soruşurlar. Və hədistən hamısından ona gəlir, hamısında dedi ki, eşit və itaat edir. Malını alsa da, vuxsa da və nədir, eşit itaat edir. Və ona görə də, nədir, bir gecə, mömin əyərlər, mətəni bir gecə boynunda beyət olmazsa, nədir, cahili ölmüş kimi ölər, yəni bu təhlükəli bir şeydir. Və ona görə də həmişə, yəni həmişə bir iki dövlətin başçısı var, hakim var və onu qəbul edirsən. Bu səndə olmalıdır. Və nə tədir ki, Rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, kim qəlbində Allah yolunda döyüşmək olmazsa, ölərsə o halda və nədir, cahil ölmüşü kimi ölər. Təsəvvür edirsiniz, yəni daima sənin qəlbində vətəni qorumaq, Allah yolunda vuruşmaq, dini müdafiə eləmək, namusunu müdafiə eləmək, hər zaman, hər an nədir hazır olur. Məli, ölüm insana elə bir vaxt gəlir ki, mətə, yəni, əgər ölərsə, ölərsə, yəni ölüm heç vaxtını bilmirsən sən, nə, qoyda vaxt olur deyirsən, 50 yaşında xəstələnib. Yəni ölüm elə bir şeydir ki, ani bir gələn bir şeydir. Məli, ani bir şeydir, ani bir vaxtı da buraxmırsan həmin bu beyətdə, nədir, hakimdə. Ani bir vaxt da buraxmadan daima sənin qəlbində olmalı, həmçində nə tərkə hədisdə gəldi dediyimiz kimi Allah yolunda döyüşmək və müdafiə eləmək. Və ona görə də nədir, müsəlman bu şeylərə çoxlu diqqətli olmalıdır. Və üçüncü haqq odur ki, imama, yəni başçıya hər bir halda, sıxıntıda, yaxşı vaxtda, çətin vaxtda, pis vaxtda, asanlıqda, hər bir axda səbir etmək və ona nədir, itaət etməli, işitmək və itaət etməlidir. Və Rəsulullah sallallahu aleyhi və səlləm hədisində bilirsiniz ki, buyurur ki, Ələl-Müslimi əs-səm'u və tə'atu fīmə əhəbbə və kərihə mə ləm illə ən yu'mərə bimaqsiyyətin fə in umirə bimaqsiyyətin fə lə səm'ə və lə ta'a. Müsəlman üzərində eşitmək və itaət etməlidir. Sevdiyi şeydə də, sevmədiyi şeydə də bir şey verir. Xoşu gəlsə də, xoşu gəlməsə də, nədir, ona hər bir halda nə eləməlidir? İtaət eləməlidir. Bircə dənə, yəni məasi, yəni günahları, günah eləməyi, haram eləməyi sənə əmir edərsə, onda itaət eləməlisən. Bu aydın məsələdir. Və nədir? Əgər deyir, günah əmir edərsə, fə in umirə bi məsiyyətin fələ səmə və lə ta'a. Və əgərləri deyir, günah sənə əmir edərsə, amma sənə təmir edirsə ki, işi mütləq çəkməlisən, narkotik mətələ mütləq çəkməlisən. Hələ ki, bugünə kimi də hələ şey olmuyor. Və şükür Allaha da, bugünləri İslamın 5 şərti var. Deməli, ən birincisi tohid kəlməsidir. La ilahe illallah, Muhammed Rasulullah. Şükür Allaha, biz bugün də burada görürsünüz, davət edir. Yəni, burada oturmağımız, əmnamanlıq içərisində bu dövlətin, yəni, tayəsindədir. Amma səbəbdir bu dövlət, hakim. Və tohidi davət edirsən. Və ikinci səhv nədir? Namaz. Namazı rahat qıla bilirsən. Düzdür. Hələ onun sünnələri var, nafilələri var. Olar demirik. Və üçüncü nədir? Zəkat vermək. Yəni, əlhamdülillah, hani, bu vaxtı sovetizm dövründə soruşurlar, maşın alanda bir dənə soruşurlar ki, haradan almışsan, neyinləymişsən, heç hər adam olabilir. Pullar öldü, getdi, nələrə baxdı, sanki milyonlarla pullara baxdı. Bu günləri kim nə tərəsdir, yaşayır, var-varındır, zəkatını çıxartırsan, sədəqə verirsən. Əlhamdülillah. Dördüncü nədir? Oruç tutmaq. Şükür Allaha, nədir? Oruç tutursan, orucu və özünüz bilirsiniz ki, adam istəmir ki, orucu tutarsın. Tərahilər qılır, gözəl şəkildə, iftar süfrələr olur, müsəlmanlar bir yerə yığılışırlar, elm meclisləri olur. Hamısı bu dövlətin nədir? Kölgəsi altındadır. Və 5-ci hər ziyarətdə bu dövlətin pasportu, pasport verir, dünyada hər yerdə gedəndə bir vətəndaş imtihanıdır. Bəs sən nə istəyirsən? Gözəl şəkildə dəvət elə, dəvət elə şərait var, əlhamdülillah. Yəni, yavaş-yavaş mərhələ-mərhələ yaxşılaşır, məcidlər tikilir hər yerdə. Mənim əsas problem nədir? Mənim problem bizdədir, bunlardan, insanlardadır. İnsanlar özləri düzgün yolu seçməlidir. Yəni, müxalif nə deyir? Hakimiyyətə gələ hər şey üzərdir. Yəni, bunların ki, bu dildi, hərəsi bir yolla gələ bunu deyir. Yəni, əlhamdülə, hər şey açıq-aşkərdir, şükür Allaha, Allah subhanahu taala bizə əmnaman içərisində dəsin, ölkəmizi və ölkə başımızı qorusun. Və həmçinin aleykə əs-səmi və ta'a fi əusrikə və yusrikə və mənşatikə və məkrahikə və əfərəti aleykə.
Məni Həsənə deyir Rəsulullah sallallahu əleyhi və səlləm, Əbu Hüreyrə rəziyallahu anhu yazan gələn hədisdə deyir ki, çətinliyi də, asanlığında da, çətinliyində də, hər bir rahatlığında da, hər bir şeydə xoşuna gəlməyən vaxtı olsa da, sıntıda da, hətta sənə zülüm eləsə belə, haqqını verməsə belə, yenə nə ilə, haqqını verməsə belə, yenə də eşit və itaat edir. Hədislər hamısı, ya çox dərə bu hədislər bu haqda, uzun hədislər var, sadəcə mən bənzərin götürmüşəm, yəni umumən danışmaq üçün. Və həmçinin imama qarşı, yəni ölkə başçısına qarşı, hakimə qarşı çıxmaq, yəni bu da nədir, olmaz qatı şəkildə. Və hələ bu günə kimi bu haqda nədir, eləyəndə hələ xeyrə çatmayıblar və bu çünki Quran və sünnə kim əməlləməzsə, o nədir, xeyirdən uzaqdır, xeyrə çatmayacaqdır heç vaxt. Və bu günü hal, bu dediyimiz kimi cahiliyyə əməllərdir, onların sifətlərindəndir. Və Rəsulullah sallallahu aleyhi və səlləm, mən kərihə min əmirihi şeyhən, fəliyəsbir aleyhi, fəinnəhu leysə əhədun minən nəsi xarəcə minən sultani şibran, fəmətə aleyhi illə mətə mitətən cahiliyyətən. Rəsulullah sallallahu aleyhi və səlləm, kim əmrində bir çatışmazlığı görərsə, bir nöqsan görərsə, neynəsin, səbir edəsin. Heç kəs nədir? Sultana qarşı çıxmasın, hakimə qarşı çıxmasın, haqlı deyil, bir qarış belə çıxmasın. Və kim bunu eləyərsə, çıxarsa, nədir, cahili ölmüş kimi olar. Və gördüyümüz kimi, sıxıntılarda da əlbəttə, hər birimiz günahkar olur. Bütün bəni Adəm, yəni günah eləyəndir, xata eləyəndir. Və ona görə də, nədir, bu olmaz, bu, nədir, xuruc, əhl-i sünnə və cəman əqidəsinə görə, sələfin əqidəsinə görə, yəni, tam qatı şəkildə nədir, qadağan. Bəzi şübhələr gətirirlər, məsələn, Hüseyin radiyallahu anhını gətirirlər, sonra Abdullah ibn-i Zübeyri gətirirlər, yəni onların xuruc eləməsi, yəni xuruc deyəndə, yəni xuruc eləməsinə gətirmiş. Həm olan başqa mövzulardır, uzun mövzulardır, yəni başqa bir davastan şər, inşallah. Allah şübhələr gətirir, amma əhl-i sünnə və cəma icma eləyib, yəni qatı şəkildə ki, ölkə başçısına qarşı çıxmaq olmaz. Və bunun fəsadları olur və heç bir xeyrə aparmır və günümüzdə bunu görürük və tarix də bunu göstərir. Və beşincisi odur ki, imamı, yəni ölkə başçısının yəni, rəisi və yaxud da hakimi nədir, söymək, təhqir eləmək, lənət oxumaq, yəni bu, onun hörmətini salıb, gözdən salıb və onun heybətini qoruyub saxlamalı. Bu qəti şəkildə, nədir, bu qəti şəkildə qadağan olur. Söymək, təhqir eləmək, heç bir halda, heç bir şəkildə yəni bu icazı verilmir, yol verilməzdir. Və onun şərəfin uca tutmağı lazımdır, onun yəni hörmətini uca tutmağı lazımdır həmişə və onun heybətini qoruyub saxlamaq lazımdır. Və Ənəs radiyallahu anhudan da gələndə, gələn hədisdə deyir ki, əsərdə Nəhənə kubərə una min əshabi Rasulillahi sallallahu aleyhi və səlləm qalə Lə təsubbu əmərəkum və lə təğuşşuhum və lə tubqiduhum və attəqullahə və sbiru fə innəl əmrə qaribun. Deyir ki, bizim böyüklərimizdən Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrindən nə deyim, yəni əmrlərinizi söyməyin və onlara qış eləməyin və onlara kin, güdurət bəsləməyin, yəni onlara nifrət eləməyin. Allahdan qorxun və səbr edin və əmir, yəni qiyamət günü yaxındır. Və əlbəttə, hər bir insan öz etdiyinə görə, əməlinə görə cavab verəcək və bayaq dediyimiz, hər bir insana dəvət eləmək lazımdır. Əlbəttə, onlar da insandır, əmir hakimlərimiz. Onları dəvət eləmək lazımdır, onlar da məsələn ehtiyacı var, onların da qəlbi var. Elhamdülillah, yəni ancaq daha və yaxud da bir söhüşlə, nə bilim, təhqirlə, aşağılamaqla, yox, hər adam da lazım deyil. Yəni, hər adam var ki, laf sənə gözəl nəsiyyət verir. Sən, şəxsən, hər yoldan keçən, sənə nəsiyyət və sən qarınlamazsan. Yəni, mümkün deyil. Ona görə də, yəni, bunun öz qaydası var. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə öyrətibdir. Və bu məsələ çox təhlükəlidir və ona görə də, yəni, hakimlərimizə qarşı çıxmaq bizə qadağan olunubdur və onun heç bir faydası yoxdur. وإياكم ولعن لعن الولاة فإن لعنهم الحالقة وبغضهم عاقرة. ماذا
çekindirir bizi həm də. Onlara qarşı lənət olmaq və onları təhqir etmək. Həqiqətən də kim bəsləmək? Yəni bunlar həmişə şər gətirir, xeyir gətirmir. Bunlar yəni bir faydasız bir şeydir. Və ona görə də qadağan olunur bunlar hamısı. Və ona görə də və dua eləmək lazımdır. Deməli, sonra onlar üçün dua etmək lazımdır. Xeyir və islah olmaq üçün, sağlamlığı üçün, qucalması üçün, onun hər bir necə ki özün üçün istəyirsən, onlar üçün də dua eləməlisən. Ya bəziləri deyir ki, dua eləmək nədir? Yaltaqlıqdır. Yəni sələflər bunu vacib görüblər, dindən görüblər və elhamdülillah, bayaq dediyim kimi, bunlar sadəcə öz ətraflarını saxlamaq üçün olan bir şeylərdir. İnsanları yəni, aldatmaq üçün olan bir şeylərdir. Dinimiz açıq-açıqar bunlar deyil, açıq-açıqar. Yəni görürsünüz ki, lənət oxumaq, söylemək, təhqir eləmək, kin, onlara qarşı çıxmaq, yəni hər bir şey açıqdır. Yəni dinin gecəsi günü kimi aydındır və həmçinin İmam Əhməd rəhmətullah aleyhi bilirsiniz ki, İmam Əhməd 200-cü illərdə yaşayır, yəni hicrətin təqribən 1200 il bundan qabaq. Yəni vahabilər adıqlarından sonra Allah sevdədir, yəni biz onlardan da danışırıq həmişə. İmam Əhməd rəhmətullah aleyhi böyük alimlərimizdən olur. İmam Əbu Hanifə kimi, İmam Şafii kimi, İmam Malik kimi Allah Allah hamısından razı olsun, Allah rəhmət eləsin. Və deyir ki, inni lədu'l xəlifətə bittəsdili və təvfiqi billeyli və nəhəri və əra zəlikə vəcibən aləyyə. Mən deyir gecə gündüz xəlifə üçün, yəni hakim üçün dua edirəm, onun islah olması üçün, onun müvəffəq olması üçün gecə və gündüz dua edirəm. Və bunun üzərində vacib görürəm. Bu dərzə vacib görür. Və imamı sünnə deyirlər, ona imamdır, sünnənin imamıdır. Və gördüyümüz kimi, sevimli qardaşlar, imamlara, yəni hakimə qarşı çıxmaq olmaz. Və hakim də, yəni kim sayılır? Yəni hakim dövlətin başçısıdır. Qalan obrislər onun ətrafında olan işçilərdir. Və onun, nədir, əshabıdır. Amma hakim bir dənə sayılır. Yəni, heç kəs olub, kim bəziləri onun əmr edir, yəni biri hansısa, Afrikanın əmr edir, nə bilim, heç yoxdur, taxtaydır, ərəbələ əmr edir, indi insan da, nəsə Allah islah eləsin. Və gördüyümüz kimi, yəni bunlar hamısı əhl-i sünnə və cəmanın yollarıdır, qaydalarıdır bunlar hamısı və həmçinin sonunda qardaşlar Allah Teala'ya çoxlu şükürlər eləmək lazımdır bu nemətlərə görə. Yəni, əlhamdülillah ki, dövlətimiz var, dövlət başçımız var, əmnəmanlığımız var. Və bənziləri var ki, inanın ki, yəni ki, baxırsınız xəbərlər, indi ki, vaxtda xəbərlər daha yaxındır, tez bir xəbər mi olur, deyir. Mən deyirlərə o vaxt ki, dövr kimi istəyirəm. Təsəllüm. Və əlhamdülillah, bizdə var o nemət. Yəni, o nemətin olar ki, gedəndən sonra qadrın bilir. İnsan öləndən olur, unutqandır, tez unutur, yadından çıxardır və sonra peşman olur, amma sonra da heç bir fayda vermir. Deyirlər, o dövr kimi istəyirəm, yaxşıyım. Amma o mümkündür bir daha geri qaytarmaq. Ona görə də səfəhlər və yaxud da cahillər həmişə məsələ olandan sonra başa düşürlər. Amma alimlərimiz olmamışdan qabaq o məsələləri bilirlər, duyurlar. Ona görə də bu tovhid neymətlə və bu əmnəmanlıq neymətlə bu bütün neymətlərə şükür eləmək lazımdır Allaha. Sonra da hakimə, yəni dövlətimizi qurmaq, yəni onların yəni, qurduğu bu dövlət yəni kölgəsində də hər bir şey və əmnəmanlığımız, məsələn, ailəmizin qoyub haraqsa gedəndə rahat oluruq və məsələn, çölə çıxanda rahat oluruq, uşaqlarımız və s. Yəni, bunlar hamısı böyük neymətdir. Onlar insan əlindən çıxandan sonra bilirlər, əxşişlər olsun, onda da gec olur. Biz isə həmişə Allaha şükür edək, ya Allah Teala Quranda nə cür buyurur? وَاِذْ تَعَذَّنَ رَبُّكُمْ لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِ لَشَدِيدٍ Allah Teala buyurur ki, Rabbiniz buyurdu ki, əgər siz şükür edəsəniz, şükürü çoxaltsanız, mən də sizə olan neymətlərimi çoxaltaram. Və əgər küfür edəsəniz, yəni bu neymətlərə küfür edəsəniz, yəni əzabın da çox nədir, şiddətlidir. Və Allah Teala'nın əzabı, yəni elə yerdə haqlayır ki, ona qarşı çıxanda, pis haqlayır haqlayanda, pis olur. Mənə təhsil görürsünüz. Və xiyaru əimmətukum ləzinə tuhibbunəhum və nüyuhibbunəkum və tusalluna aleyhim və yusalluna aleykum. Sizin xeyirli imamlarınız, yəni başçılarınız olardır ki, siz onları sevirsiniz, onlar da sizi sevir. Və onlar sizin üçün dua edir, siz də onlar üçün dua edirsiniz.
Yani biz de həmişə dua eləməliyik. Yani bizim boynumuzda olan budur ki, biz yani ola ki, lənət oxumaq, təhqir eləmək yox dövlət başçımızı və onun üçün həmişə xeyrinə, sağlamlığına, yani onun işlərinə həmişə dua eləməliyik ki, qəlbinin açılmasına, hər bir şeyə, hər gün, gecə və gündüz nətər ki, İmam Əhməd buyurur, nədir, dua etməmiz lazımdır. Və həmçinin sevimli qardaşlar, sonda onu demək istəyirəm ki, gördüyümüz bu fitnələrin hamısı, hansılar ki, bunlar da xəvaricilərdir, rafizlərdir, bunlar hamısı nədir, dünya üçün çalışan və bunlar yani din üçün çalışan bir adamlar deyirlər bunlar, əqidə deyirlər, tarix boyu bunu görmüşük və bugün də görürük, bunlardan uzaq durmaq lazımdır. Bunlar, bu cür səfəhlər ki, çoxalıb internet vasitəsindən özünüz görürsünüz. Və onlar onlara qulaq asır, deyir, mən yaxşılığını götürürəm, başa düşürəm mən, bəzilər özündən razıdır, deyir, mən bilirəm, amma sonra görürsən ki, azıq, səbəb olur. Heç kəs arşayın olmasın özünə. Vallahi o qədər insanlar, o qədər alimlər azdır, elm əhli azdır, elmdən oturub öyrənib xəbər olanlar azdır, onların azması daha rahatdır. Yəni, heç kəs arşayın olmasın. Dedir ki, sələf alimlərimiz deyir ki, alim də arxeyn olmasın ki, azıncı, mutəallim də, elm öyrənən də, avam da, heç kəs arxeyn olmasın ki, azmıcəkdir. Hər bir insan aza bilər. Allah bizi qorusun, Allah da Allah ölkə başçımızı qorusun və ona sağlamlıq versin, ona izzət eləsin və onun haqq üzərində sabit eləsin, daha da gücləndirsin və bütün işlərini də yana yardımcı olsun və ölkəmizə əmnaman içərisində eləsin və bizi həmişə xoşbət eləsin bu dünyada və ahirətdə və bizə Allah Teala bu dünyada və ahirətdə ən gözəl nemətləri versin. Allah Teala bizə rahatlıq versin, xoşbətlik versin, nemət versin, dinimizi yaşamağı daha da gözəlləşdirsin, bunu üçün rahatlaşdırsın. Allah Teala bütün müsəlmanlara kömək olsun. Allah Teala xalqımızı, o məğrəbəmizi, cəmaatımızı doğru yola yönətsin, haqq yola yönətsin, haqq üzərində sabit eləsin. O da qardaşlar, subhanəkə Allahümmə və bihəmdik, nəşədən, la ilahə illə əntə, nəstəğfirukə və nətubu ilə.